Hacıqabul rayonunda narkotik bitki becərməkdə şübhəli bilinən şəxs saxlanılıb. Rayonun İsmət Qayıbov küçəsi 3 ünvanında yaşayan 1957-ci il təvəllüdlü Salamat Ələkbərov xanlar oğlunun yaşadığı həyətin istixanasından 114 çətənək kolu, qurudulmuş marihuana və sənədsiz ov tüfəngi aşkarlanaraq polis əməkdaşları tərəfindən götürülüb. Həmin şəxs saxlanılaraq istintaqa təhvil verilib. Ekspertizanın rəyinə görə çətənək kolları aqrotexniki qaydada qulluq edilməklə becərilib. Faktla bağlı cinayət işi başlanılıb, araşdırma aparılır. Salavat Ələkbərov əvvəllər quldurluq cinayəti törətdiyinə görə Rusiya Federasiyasında məhkumluq həyatı yaşayıb. Gülü Əliquliyeva, Aydın Yəvərzadə, Dünya TV.